Salam, dəyərlilər izləyicilər. Kanalıma xoş gəldiniz. Bu videomda sizinlə çiyələk kompotunu necə hazırladığımı paylaşmaq istəyirəm. İlk öncə videolarımı sonuna qədər izləyib dəstək olan hər kəsə çox təşəkkür edirəm. İlk öncə çiyələkləri təmizləməklə başlayıram. Saplaqlarını kəsmişəm. Təmizcə yuymuşam çiyələyi. Cele temizledikten sonra bankanın yaxşıca yumuşam. Sonra ise temizlediğim cele bankanın içine tökürəm. Sonra üzerine 3 stekan şeker tozu tökürəm. Kaynattığım suyu tükürem bankaya doldururam. Bir kenarda kazanda su koymuşam artık kaynayır hazırdır. Bankanı doldurduktan sonra kapağını koyuram. qapağını bağlamadan qoyuram qazana, 1 saatlıq qaynadıram. 1 saat qaynadıqdan sonra götürürəm bankana və qapağını möhkəmcə bağlayıram. Asanlıqla hazırlanan çilek kompotumuz artıq hazırdır. Bu günlük deməmdən bu qədər olsun, əziz izləyicilər. Əgər videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı unutmayın. Kanalıma hələ də abunə değilsinizsə, abunə olmağı unutmazsanız çox sevinərəm. Yeni videolarda görüşmek üzere inşallah. Sağ olun, sağlıkla kalın.